Düşmənə sirrini vermə. Sosial şəbəkələrdə daha diqqətli olmalıyıq. Cəbhə bölgəsinə gətirilən hərbi texnika və silahlı qüvvələr barədə heç bir hərbi informasiya paylaşmayın. Azərbaycan hərb sistemində olan zabitlərin hansı rayona və nə məqsədlə gəlməsini yazmayın. Azərbaycanın hava qüvvələrinin hansı istiqamətdə uçuş aparmalarını paylaşmayın. Şəhid və yaralılar barədə dəqiq olmayan informasiyanı yaymayın. Döyüşlər zamanı telefon və ya digər texnika ilə çəkdiyiniz videoları sosial şəbəkələrdə paylaşmayın. Sərhəd bölgəsində olan strateji yerlərdə, texnika və yaxud hərbi hissələrin yanında fotoşəkil çəkib paylaşmayın. Unutmayın, biz indi öncəkindən daha diqqətli olmalıyıq. Qələbə bizimlədir. Vətən sağ olsun.